Mübarək Ramazan ayı peyğəmbərimizdən nəql olunan hədislərə əsasən həm də məğfirətə aiddir, bağışlanmağa aiddir. Yəni insanın hər zaman Allahın huzuruna gedib bağışlanmaq istəməsi imkanı var. Yəni elə bir zaman məhdudiyyəti yoxdur insan üçün. İnsan günün istənilən vaxtı Allahın huzuruna gedib Allah dərgahına yönəlib bağışlanmaq istəyə bilər. Eləcə də məkan məhdudiyyəti də yoxdur. İnsan, insan istənilən məkanda, istənilən yerdə tövbe edə bilər, Allahın dərçahına yönələ bilər, Allahdan bağışlanmaq istəyə bilər. Yəni bağışlanmaq ə, imkanı yalnız hansısa zamana və ya hıttansə məkana aid edilmir. Ə, hər yerdə insan Allah tərəfgahına yönələ bilər. Amma ə, fəzilət baxımından daha üstün zamanlar və məkanlar var. Xüsus ki, ə, insanın ə, bağışlanması üçün ə, münasib məkanlardan biri Məscidül Həramdır, Allahın evidir, Kərbədir, Kərbənin kənarında insan Allahın rəhmətinə daha yaxın olur. Və ya hoxud da peyğəmbərimizin hərəmi, imamlarımızın hərəmləri, müqəddəs məkanlarda ə, insan Allah'a daha tez yaxınlaşır. Eyni zamanda müəyyən zamanlar da var ki, o zamanlar başqalarına nisbətən daha fəzilətli zamanlardır. O cümlədən tutaq ki, həftənin ə e, gecələr arasında cümə gecəsi bütün e, gecələrdən üstün hesab olunur. E, ən üstün gecədir. yəni həftənin gecələrinin içində. ona görə də e, cümə gecəsini də rəhmət gecəsi deyirlər. E, cümə gecəsində bir mələk nida eləyər ki, bağışlanmaq istəyən varmı Allahın adından? bağışlanmaq istəyən varmı? onu bağışlayım. yəni səhərə qədər bir mələk nida eləyər tövbə etməyə dəvət eləyər insanlar. eyni zamanda e, mübarək Ramazan ayı bağışlanmaq üçün daha münasib bir fürsətdir. Mübarək Ramazan ayı tövbə ayıdır, bağışlanma ayıdır. Yəni e, zl, belə deyək, dəyər baxımından digər zamanlardan çox üstündür. Ramazan ayının nə gününə, başqa gününə sata bilər, nə gecəsinə, nə saatına. Yəni bu Ramazan ayı başdan ayağa Allahın rəhmət ayıdır, Allahın bərəkət və məğfirət ayıdır. Ona görə də bu ayda insan bağışlanmağa daha yaxın olur. Hadislərdə qeyd olunur ki, Cəhənnəmin qapıları üzünüzə bayıda bağlıdır. Duailə inşallah üzünüzə açmasın. Və yaxud Cənnət qapıları üzünüzə açıldı. Duailə inşallah bağlamasın. Yəni bu ayda insan Allahın rəhmətinə yaxınlaşıb qəzəbindən uzaqlaşır bu ayın özünə məxsusluğu bundan ibarətdir. Ona görə də e, bu ayın hər bir münasib e, fürsət düşdüydə bu ayda insan tövbə eləməyə çalışmalıdır, bağışlanmaq istəməlidir. Peyğəmbərimiz buyurur ki, sizin çiyinləriniz günah yükü ilə doludur. Səcdələrinizi bu ayda uzatmaqla o yükdən azad olun. Yəni insan uzun səcdələrlə, bir qədər ibadətlərini artırmaqla bu ayda Allahın dərgahına yönələ bilər və günah yükündən azad ola bilər. Günah yükü ağır bir yükdür ki, sinindən götürülməsə insanı təlat edə bilər. Ona görə də bu ayda cinayətçilər insanına, cinayətkar insanlar üçün xüsusi bir fürsətdir, bağışlanma fürsətidir. Və kim bu fürsəti qaçırsa, çox ciddi şəkildə peşman olacaq, çünki peyğəmbər buyurur ki, ən bədbəxt insan Yəni xoşbəxtlik və bədbəxtlik haqqında müxtəlif e, yanaşmalar ola bilər. Xoşbəxtlik nədir, bədbəxtlik nədir? İnsan xoşbəxtliyi nədir, insan bədbəxtliyi nədir? Bu sualın cavabını çoxlara axtarır. Və bəzi hədislərdə də qeyd olunur ki, bədbəxt insanlar kimlərdir? Bir sıra xüsusiyyətlər qeyd olunur. O cümlədən ən bədbəxt insan o insandır ki, mübarək Ramazan ayı gəlib-gedər, o isə bağışlanmır bağışlanmaz. Yəni bağışlanmayan insan bu ay gəlib keçdikdən sonra yenə də bağışlanmayan insan ən bədbəxt insandır, çünki ən gözəl bir fürsəti qaçırır. Yəni Allahın dəvətinə cavab verə bilməyib, tövbə edə bilməyib, ürəkdən peşman ola bilməyib. Halbuki bu ayda Allah aməlləri daha tez qəbul edir, tövbələri daha tez qəbul edir. Tövbə özü ümumiyyətlə Allah'a doğru qayıtmaq deməkdir. İnsan e, tutaq ki getdiyi istiqamətin səhv olduğunu anladığıqda qayıdır düz yola. Yəni bir şəhərdən başqa bir şəhərə getmək istəyən insan yolda anlayırsa ki yolu səhv salıb başqa istiqamətə gedir, dərhal dayanıb həzdan e, o hara irəliləməli idi, hansı şəhərə getməli idi o yola qayıdır, öz yoluna qayıdır. Bizim çünki də sirat-ul-mustaqim adlı yol var. Allah'a doğru apalan, aparan yoldur. Yəni sirat-ul-mustaqim doğru olan yoldur. Hər gün namazda biz dua edirik ki, "İhdənə sırat el-müstəqim, ilah bizi doğru olan yola yönəld." Bu yolun solu sonu səadətdir. Bu zülmətlər içində bir nur olan bir yoldur istiqamətdir. Quranda zülmətlər cəm halda işlənib, nur isə tək halda. Yəni batil yollar, səhv əqidələr, batil məktəblər çoxdur. Haqq olan yol bir yoldur. O da Allahın istədiyi yol, Allahın hidayət elədiyi yol. Və bu yolun sonu insanın sadəfidir. İnsanın vicdan tapmasıdır, Allah'a qovuşmasıdır. Bu yoldan sapan, bu yoldan azan insanlar səhv olduqlarını anladığıda Allah imkan verir və fürsət verir ki, onlar yola qayıtsınlar. Və bu Allahın biz insanlara böyük rəhmətidir. Quran-ı Kərimdə tövbə ayələri bir neçə dənə ayə var. Baxın görün nə qədər Allah bu ayələrdə Nəvazişlə, mərhəmətlə danışır bəndələri ilə. Ya ibadiyye llezina asrafu ala anfusihim. Ey mənim öz nəfsinə, özünə zülm edən bəndələrim, la taqnatu min rahmatillah. Allahın rəhmətindən ümidsiz olmayın. İnallaha yagfiruz-zunube cəmi'a. Allah bütün günahları bağışlayır. Görün ayənin insanlarla insanlara yanaşma tərzinə baxın. Bu ayədə Allah günahkarları e, sərt şəkildə e, qınamır. Günahkarları nəvaziş eləyir, günahkarlarla mərhəmətlə danışır. Buyurur ki, ey mənim günahkar bəndələrim, özünə zülm etmiş bəndələrim. Yəni sizi bəndəlikdən çıxartmamışam. Siz mənə günah etsəniz də, mən sizi özümə nisbət verirəm. Necə bir ata Mehriban ata öz övladını oğlum deyə çağırar. Allah bu ayədə günahkar bəndələrinə belə müraciət edir. Yəni ey mənim mehrib, ey mənim günahkar bəndələrim, çox mehriban tərzdə müraciət elir və ardından buyurur ki, "Lə təqnatum min rahmatillah." Allahın rəhmətindən heç vaxt ümidsiz olma. İnsanın ən pis halı Allahdan ümidsiz olma halıdır. O zaman ki insan dedi, "Allah məni bağışlamaz." Bu sözün günahı bütün günahlardan üstündür. Yəni ümüdsüz yalnız şeytandır. Hətta dinlər qiyamət günündə Allahın rəhmətini görüb şeytan da ümidlənər ki, bəlkə Allah məni də bağışlayar. Allah Erhamir Rahimindir. Yəni rəhəmlərin ən rəhəmlisidir. Quran-ı Kərimin 114 surəsinin 113-ü Allahın Rəhman və Rəhim sifətini qəvaddır. Bütün varlıq aləmi Allah rəhmətinin təzahürüdür. Allah heç zaman bəndələrinin əzaba düşər olsunlar deyə yaratmayıb. Allah bəndələrini rəhmətə qovuşdurmaq üçün yaradıb. Ona görə də sonsuz fürsətlər verir insanlara. Buyurur ki: "La taqnatum min rahmatillah. Allahın rəhmətindən ümidsiz olmayın. Heç zaman ümidinizi itirməyin. Həmişə ümid üçün rəyinizdə olsun. Çünki ümid qəlbdə ölərsə, insanın hidayət yolu bağlanar. O günki insan ümidini Allah'a itirdi. O gün artıq hidayət yolunu bağlamış oldu." iki hal var insansın çox təhlükəlidir. Bir arxayınlıq halı, bir də ümüdsüzlük halı. İnsan arxayın olanda ki Allah məndən razıdır, o artıq inkişaf edə bilmir. İnkişafı dayanır və tənəzzül eləməyə başlayır. Özündən razılıq, öz əməllərindən razılıq insanı suquta uğradan əsas keyfiyyətlərdən biridir. Yəni insan nə zaman özündən razı olursa, artıq inkişafdan qalır və uçurma yuvarlanır. İnsanın özündən razılıq halı qəbul edilməyən, bəyənilməyən bir haldır. Ona görə hədislərdə var ki, ibadət edib özündən razı olmaqdansa günah edib özünü qınamaq daha yaxşıdır. Yəni insanın özünü qınaması, özünü Allah'a möhtac bilməsi çox e, mühüm bir haldır insanda. Və ona görə də özündən razılıq təhlükəli haldır. Digər tərəfdən özündən ümidsiz olmaq əqibətindən ümidsiz olmaq. Ümidsizlik də pisdir, xəyanətdir. İnsan bu köşeyin ortasında olmalıdır. Ümidlə qorxu arasında olmalıdır. Hər zaman ümid etməli və qorxmalıdır. Bu iki qanad kimi insanı məqsədə doğru e, istiqamətləndirir. Ona görə insan gər ümidini itirməsinlər. Təqnə tömin rəhmətullah ardınca buyurur ki, innalllaha yağfiruz zunuba cəmiha. Allah bütün günahları bağışlayar. Yəni istisna qoymur. Yəni günah nə qədər böyük olarsa olsun, Allahın rəhmətindən daha böyükdür. Ona görə də Allah bütün günahları bağışlayar. İstisnacsız olaraq bütün günahları bağışlayar. Günah nə qədər böyük olsa belə heç vaxt ümidsiz olmamalıyıq. Amma eyni zamanda digər insanların haqqı olan günahlar təbii ki burada e, bir kiçik istisna var. İstisna bundan ibarətdir ki, insan günahdan tövbə etdikdən sonra kiminsə haqqını tatdalıbsa eğer, günahdan tövbə etdikdən sonra o insandan halallıq alması lazımdır. O insanı razı salması lazımdır. Yəni xüsusilə insanların haqqları ilə bağlı Günahlara diqqətli olmağımız lazımdır, çünki başqa insanların yükünü çiyinimizə götürmüş oluruq. Ona görə də insan e, kimlərinsə haqqını tapdalamaq barədə ehtiyatlı olmalıdır. Yəni başqa insanların haqqını tapdalamaqda. Çünki Allah öz haqqını keçir, amma bəndəsinin haqqını keçmək üçün onu, onu ona istiqamətləndir. Yəni get bəndəmmən halallıq al deyə e, istiqamət verir. Ona görə də e, Allah bütün günahları bağışlayar yalnız və yalnız bir şərtlə ki, başqalarının haqqı varsa mənim boynumda ondan halallıq istəməliyəm. Yəni, tövbənin mahiyyəti peşmançılıq və gələcəkdə günahı təkrar, təkrar eləməmək haqqında qərardır. İnsan günahından qəlben peşman olursa, doğrudan da səhv el, elədiyinin fərqinə varırsa və qərarlaşır ki, bir daha bu günahı təkrarlamayacağam, bu tövbədir. Tövbə peşmançılıqdan ibarətdir. İnsan qəlbindən elədiyinə peşman olursa, bu artıq tövbədir və yaxşı olar ki, insanlar tövbəni e, başqa insanların huzurunda yox, tənhidə xalvetdə ələsinlər. Yəni tövbə Allahla bəndə arasında olan bir sirtdir. İnsanın günahlarını kiminsə qarşısında etiraf etməsi yanlışdır. Başqa dinlərdə belə bir e, ayinlər olur ki, insanlar gedir və e, hansı ruhaniyyə günahlarını danışır və o günahlarını belə də bağışlatdırır. Amma dinimizin dinimizdə belə bir şey yoxdur. Bizim dinimizdə günahı kiminsə yanında etiraf eləmək səhvdir. Yalnız və yalnız məhkəmədə günah etiraf eləmək istisnadır. Yəni artıq ictimaileşmiş günahı etiraf eləmək istisnadır. Amma hansısa bir gizli günahı, xəlvətdə olan günahı insan e, xəlvətdə də etiraf eləməliydi, Allah da onu bağışlamalıdır. Ona görə də bu rəhmət ayı fürsətdir insanın bağışlanması üçün. İnsan bu ayda günah yükündən azad olur və çalışır ki, bir daha günaha qayıtmasın. Allah bütün Bu ayda ibadət edən, tövbəyən insanların tövbələrini ibadətlərlə qəbul etməsi.